Which information isn't given in the passage? Hansı məlumat mətndə verilməyibdi? Birinci məlumatımıza nəzər yetirək. Christmas trees can be artificial. Christmas ağaçları süni ola bilər. Mətnimizdə qeyd olunubdur ki, these, yəni Christmas ağaçları, can be either real trees or artificial ones. Həm real ağaçlar, həm də süni ağaçlar ola bilər. Demək, bu informasiya mətnimizdə var. Buna görə bu variantı çıxırıq. Digər variantımıza baxaq. Many countries have traditional cakes. Çox ölkələrin ənənəvi kekləri var. Mətnimizdə Christmas-la bağlı yeməkdən bəhs olunan hissədə qeyd olunur ki, many countries have traditional puddings, biscuits and cakes. Çox ölkələrin ənənəvi puddingləri, biskvitləri və kekləri var. Demək, bu informasiyamız da mətndə verilibdir. Digər məlumatımıza baxaq. Some people eat fish at Christmas. Bəzi insanlar Christmas'da balıq yeyirlər. Christmas food, yəni Christmas ərzağı bağlı olan hissəmizə qeyd olunur ki, some eat fish, bəziləri balıq yeyirlər. Deməli, bu məlumatımız da mətnimizdə var. Digər versiyamızda, in lots of Christmas films, books and songs, there is snow, ice and snowmen. Çoxlu Christmas kitabları, filmləri və mahnılarında qar, buz və qardan adamlar var. Bu informasiyamız mətnimizdə qeyd olunmayıbdır. Digər informasiyamıza baxaq. Christmas celebrations can continue until January. Christmas qeyd etmələri, yəni bayramları yanvar ayına qədər davam edə bilər. Bu da mətnimizdə var. Deməli, doğru versiyamız, yəni qeyd olunmayan versiyamız 4-cü versiyamız.